Aprelin 12-sində Kürçayının Ağcabədi rayonu Nəcəfqulubeyli kəndi ərazisindən keçən hissəsində batmış 2018-ci il təvəllüdlü Süleymanlı Səma Vaqif qızının meydi, çayın Zərdab rayonu Qoruqbağı kəndinin ərazisindən keçən hissəsində batdığı yerdən təqribən 3 km uzaqlıqda Fövqəladə Hallar Nazirliyi Xüsusi Riskli Xilas Etmə Xidmətinin dalğıc xilas ediciləri tərəfindən suda tapılıb çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən bildirilib. Xatırladaq ki, aprelin 19-da Səma Süleymanovanın atası Süleymanov Vaqif Tahiroğlunun meydi batdığı yerdən təqribən 7-8 km aralıda çayın Zərdabın Pərvanlı kəndindən keçən hissəsindən tapılaraq sudan çıxarılıb və aidiyyatı üzrə təhvil verilib.